Sizi görsə vəziyyəti daha da pis olacaq, inanın. Yaxşı, bəs o özü necədir? Məni niyə belə qorxudursunuz? Mən sənə əgər bu evə buraxmışamsa, ağzını yum, otur. Sənə görə onsuz da el aləmin qarşısında rüsvay olmuşuq. Sən elə bil qəfəsdən buraxılan yırtıcı heyvana oxşuyursan, heyvana! Anacan! Bir sözlə, mən klinikanı sənin adına keçirmək istəyirəm.